neden ayrası düşür yanıma? Yine neden ayrası düşür yanıma? Bu sağlık sağımın zamanı gelsin. Lay lay desin göy bana şirin şirin. Ay aman aman, ay aman aman. Lay lay desin göy bana şirin şirin. O hezin sesinin sedası gelsin. Ay eller ne olur çağırın koy anamı gelsin. Anamı gelsin. Mene sevdirip kudanı anamın terbiyesi. Mene sevdirip kudanı anamın terbiyesi. Öl deyip ehde vefanı anamın terbiyesi. Nedir doğru nedir yalan? Neler olmuş kadar? Ne halaldı ne haramdı? Ne heydi ne ziyan, öyledimdir mene bir bir bunları ahrazan. Anamın terbiyesi, anamın terbiyesi. Ay eller ana vermezse halaldı, vay o kesin halından. Ana vermezse halallı, o kesin vay halına, azmaz kıyamette bala. Tanrım da onun ehvanına. Atılan tırnağını vermem dünya malına. Çünkü vermiş bu heyanı anamın terbiyesi. Aman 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 aman. Kozaldı zengöy şey olup güzelleşeni alalar. Şey olur, şirinleşen analar. Uzandı da göy şey olur, güzelleşen analar. Her evde al bir şey olur, şirinleşen analar. Özü hakkı sesidir, sözü hak kelimesidir. Özü hakkın sesidir, sözü hak kelimesidir. Evimizin kibresidir, al bir şeyli analar. Evimizin kibresidir, doğma yerini analar. Doğma mehribanımız, dinimiz imanımız. Doğma mehribanımız, dinimiz imanımız. Size kurban
sağlığı versin Yusuf müəllim. Çox sağ olun. Sizin əlində belə hamıya, bütün analara, atalara Allah can sağlığı versin. Bir daha var ol bala, məni biraz duyğulandırdın. Allah səni saxlasın. Yox, əstağfurullah. Biz istəyirik ki, siz burada bugün gözəl əhval-ruhiyyə alasınız və o əhval-ruhiyyəni də bizim tamaşaçılarımıza ötürəsiniz. Siz ev harada eləşim ki, sonra deməsinlər. Ürəyiniz harada istəyir? Siz bizim əzizimizsiniz, dəyərlimizsiniz, əziz qonaqçın hər yer keçərlidir. Təki siz gələsiniz həmişə. Nə olub, Aynur Əli, nəyi bölə bilmirsiniz? Elçar çoxda ciddi problem var. Mən görüm, nəyi bölüşdürə bilmirlər. Nə olub axı? Heyət çox alıb da. Belə, mən... belə olur da, bəs bilmirdin, çoxluq belədir. Yox, yox, elə deyil, elə deyil. Mehribançılıq yaranır burada, yavaş-yavaş. Yox, Yusuf müəllimlə bilmədim nə danışdım, bir imkan verir. Azaldacam sizi. Zəng eləyəcəm ha, Elçar Çonun mamasına. Şikayət eləyəcəm, eşitsin məni buradan. Axşam bunları tənbih eləyin, susmurlar. Ansambl, güclü ansambldır, amma deyim ki, Nur Əli ilə özünə layiq ansambldır. Allah saxlasın. Hə, Nur Əli heç də. Belə, biz davam edirik. Yusuf müəllim buradadır. Bugün Yusuf müəllimdən gözəl mahnılar, musiqilər eşidəcəyik. Amma növbəti qonaqlarımızı intizarda saxlamaq istəyirəm. Sənə soluma daniyə demişəm, o cüyümdən İsmail ən gözəl yerdə dağlar. Sənə orada gül mürəbbəs gətirəcəm. Nə gətirir, nə gözəl olar. İnan, onu yeyirsən deyirsən, ay Allah, mən bundan doyaram. Solmazsam yeyəcəm, solmazdan zəng eləyərəm, yenə göndərəm. İnşallah, göndərəcək. Başda dönərəm onu. Ramilə burdan deyirəm, göndərəcək. Sağ olsun, çox təşəkkür edirəm. Xəstələnmişəm, mənə dağ otlarından göndərsin. Gətirəcək, gətirəcəm Allah. Təşəkkür edirəm, əllərindən öpürəm Solmaz anamızın. Və istəyirəm ki, növbəti qonaqlarımızı məhz bu əfirşə ilə bir neçə gündür şəhərimizin hər yerini bəziyən, hər yerinə gözəllik qatan, şəhərə sevgi abu havası bəxş edən məhz bu afişayla təqdim edim, salamlayım. Artıq biz bu afişanı aylardır görürük, dostlar olaraq, əzizlər olaraq. Siz də bilirəm ki, artıq bir neçə günlərdir görürsünüz. Bugün ətraflı bu afişanın təqdimatını edəcəyik. Maraqlıdır sizə. O zaman alqışlarınız gəlsin sevgi romanına. Bəli, bugün... ölkəmizin ən gözəl sevgi romanından danışacaq. Mənim dəyərli dostlarım, əzizlərimin çox gözəl bir işindən danışacaq. Bir neçə gün sonra bütün dünyada sevgi günü qeyd olunur və bizim dostlarımızın da işi eləməz bugünə təsadüf etdi. Çox peşəkar, işinin öhdəsinə məharətlə gələn və işini çox böyük həvəslə sevdirərək, həqiqətən o yuxusuzluğa, ağrı acıya, acılığa, toxluğa, çətinliyə baxmadan işini görən çox cəsur, çox mərd bir xanım var aramızda. Biz onu çox istəyirik hər birimiz. Çünki doğrudan da bu iş üçün, səhnə üçün, sənət üçün doğulan xanımlardandır. Və onun yanında bizim həmkarımız, bizim çox dəyərlimiz, dostumuz varsa, onların bərabərliyi, onların dueti ümumiyyətlə çox möhtəşəm alınır. Eyni zamanda bu işi bir peşəkar komanda həyata keçirərsə, peşəkar heyət olarsa, məncə o iş 5 üstü 5 olar. Bəli, 13 fevralda təqdimatı olacaq və 14 fevralda bütün sevənlərə həsr olunacaq sevgi romanından danışmaq üçün Oksana Rəsulova, Şəhriyar Əbilov və Vüsal Hacı Qadir gəlir. Necəsiniz? Hər kəsi salamlayıram. Xoş gördüyü tamaşaçıları. Xeyri olsun verilişin. Rəsalə, çox gözəlsən, həqiqətən də hər zamanki kimi. Çox sağ ol. Verilişin də gözəldir. İzləyirik, baxırıq və təşəkkür edirəm ki, bizi bir komandanın hissi olaraq çağırdın verilişə. Təşəkkürlər. Bax, özüm həsrətindəyim bu filmin. Düzdür, gələ bilmirəm, amma görüm siz nə edəcəksiniz bugün. Buyur Şəhriyar, xoş gəlmisən. Xoş gününüz olsun. Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Dəyərli dostum, sənətçilər, ustadımız. Bugün çox gözəl görsənirsən və əsas odur ki, sənin verilişində olmaq bir dost üçün qürur hissə oyalır. Nə gözəl, mənə xoşdur ki, siz buradasınız və sizin işinizi özüm təqdim eləyim buradan. Xoş gəlmişsiniz, Vüsal bəy, buyurun, siz işləyək. Çox sağ olun, Allah razı olsun.
Bizim quruluşçu rejissör Vüsal Hacı Qadir. Biraz heyecanlıdır. Mən Vüsal'ı başka bir verişte gördüm sizi belə komanda olarak. Ve inanın ki, siz bir kenarda kalmıştınız. Vüsal benim pozitivliyimden danışırdı ama. Elə gülürdü, elə danışırdı. Elə bax bu belə tərziyle tamaşaçıların marağına səbəb olmuşdu. Görək film ne olacağı. İnşallah ki. Film çox inşallah ki yaxşı olar. Bəli, inşallah. Buyurun əyləşin, bir daha hoş gəlmisiniz. Və eşidək görək bizim dostlarımız. Hadi reyiniz istir orada əyləşin. Aksana istəyirsən sən gəl bura. Gəl, gəl əyləş burada. Bəylərə otursun. Ya tək xanımdır, qoy belə otursun rahat. Hər yerimiz onsuz da, studiyamızın hər yeri gözəldir. Studiyamızın möhtəşəmliyi rahatlığındadır. Onda dəniz mebel təşkil edir. Yox canım, mən əyləşmirəm. Qonaqlarım rahat olsun, mənə xoşdur. Və istəyirəm bu arada sponsorlarımıza təşəkkür edim. Ondan sonra filmdən ətraflı danışaq. Məncə bütün sevənlərin filmi olacaq sevgi romanım. Ətraflı danışarsan ki 14 fevral hədiyəsi olsun sevənlərə.